Koronavirus pandemiyasının baş alıb getdiyi bu vaxtda immuniteti gücləndirməyin ən yaxşı yolu baldır. Hələ bu bal Lerik və Astara dağlarının məhsuldursa, təbiiliyinə şübhəniz olmasın. Vaxt itirməyə belə dəyməz. Elə indi sifariş edin. Çatdırılma pulsuzdur. 3 kilogram bal alana 1 kilogram hədiyyə. Türk hərbçiləri Rusiya sülh məramlarının fəaliyyətini də tənzimləyəcək. Polkovnik, zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Erməni dığaları bu tərz videolara dislike atır. Bu gün Paşinyanın hər hansı bir şəxslə Təhlükəsizlik Şurasının toplantısının keçirməsinin, hər hansı bir bəyanat verməsinin və yaxud da hansısa bir qondarma rejimdən danışmasının heç bir önəmi yoxdur. Pravdazın xəbərinə görə bunu hərbi ekspert, ehtiyatlı olan polkovnik Ruslan İmamquliyev deyib. Polkovnik bildirib ki, Türk hərbçiləri bura gəlməklə həm də bölgədəki Rusiya sülh məramlarının fəaliyyətini tənzimləyəcək. Bu gün ortada bir gerçek var. O da torpaqlar azad olunub və Azərbaycan torpaqlarıdır. Bu gün işğaldan azad edilən ərazilərdə bizim hərbi qulluqçularımız, bizim polisimiz, bizim dövlət təhlükəsizlik xidmətimiz və adiyyəti qurumlarımız öz fəaliyyətlərini həyata keçirir və bu fəaliyyətlərin tənzimlənməsi üçün də gərəkli fərmanlar, sərəncamlar verilib, ayrıca da fondlar yaradılıb. Ümumilikdə Türk ordusunun bu bölgədə sülhməramlı fəaliyyətinin olması mütləqdir və olmalıdır. Türk hərbçiləri bura gəlməklə bir şəkildə bölgədəki Rusiya sülh məramlarının da fəaliyyətini tənzimləmək rolunu həyata keçirəcək. Bölgədə Türk sülh məramlarının eyni zamanda monitorik qrup fəaliyyət göstərməsi nəinki terrorist qruplarının fəaliyyətini artıq məhdudlaşdıracaq. O cümlədən digər adiyyəti ölkənin sülh məramlı fəaliyyətini də tənzimləmiş olacaq. Türkiyə sülh məramlarının Azərbaycana gəlməsi bölgədə nəinki Azərbaycan naminə, region naminə də sülh məramlı missiyanın həyata keçirilməsinə və buna ciddi nəzarət olunmasına töhfə verəcək. Prezident Rus sülh məramlarından danışdı. Prezident İlham Əliyev Azərbaycanın Qarabağ bölgəsində yerləşdirilən Rusiya sülh məramlarının fəaliyyətinə münasibət bildirib. Axaraz xəbər verir ki, yanvarın 6-sında 2020-ci ilin yekunlarına həsr olunmuş video formatda keçirilən müşavirdə çıxış edən dövlət başçısı deyib ki, sülh məramlı qüvvələrin orada funksiyası var və noyabrın 10-unda bu funksiya təsbit edilib. Baxmayaraq ki, indi orada onlar humanitar işlərlə məşğul olurlar. Halbuki noyabrın 10-unda imzalanmış bəyanatda bu funksiya təsbit edilməyib. Biz buna necə deyərlər göz yumuruq. Nə üçün? Çünki başa düşürük ki, orada insanlar yaşayır. Başa düşürük ki, indi qış gəlib. Hava soyuqdur. Orada müəyyən işlər görülməlidir ki, bu qış orada yaşayan ermənilər üçün problem yaratmasın. Ona görə biz imkan verdik. İndi yüklərin böyük hissəsi oraya Azərbaycan ərazisindən gedir. Biz imkan verdik. Bərdəyə qədər dəmir yolu ilə gedir. Ondan sonra maşınlarla Dağlıq Qarabağa aparılır. Əlbəttə biz buna imkan verməyə də bilərik, dövlət başçısı bildirib. Bakı erməni naziri bu yolla işdən qovdura bilər. Ermənistanın xarici işlər naziri Ara Avazyanın Azərbaycanın Qarabağ bölgəsinə, Xankəndiyə səfəri erməniləri revanşist istəklərinin ifadəsidir. Onun məqsədi erməni tərəfinin güya hələ də Qarabağa nəzarət etdiyini, münaqişənin bitmədiyini dünya ictimaiyyətinə nümayiş etdirmək idi. Bundan əlavə bu səfər Moskvada keçiriləcək üçtərəfli görüşü pozmağa yönəlmişdi. Bunu Axaraz açıqlamasında hüquq elmlər doktoru Profesör Namiq Əliyev bildirib. Əgər baş verənlərə Azərbaycanın ciddi reaksiyası olmasa, Ermənistanın digər rəsmi şəxslərinin, o cümlədən bəlkə də hərbçilərinin səfəri də davam edəcək. Bu, Qarabağda qanunsuz strukturların dəstəklənməsi və onların yenidən canlandırılmasına cəhddir. Bu strukturların, o cümlədən Qarabağda qalan terror qruplarının fəallaşacağı gözləniləndir, Profesör qeyd edib. Onun sözlərinə görə Avazyan Azərbaycanın cinayət məcəlləsində nəzərdə tutulmuş cinayət əməlini törətdiyində qanunsuz olaraq Azərbaycan Respublikasının dövlət sərhədinin keçdiyinə görə ona qarşı cinayət işi başlanmalı, persona non grata elan edilməli və onunla hər hansı bir danışıqların aparılmasından imtina edilməlidir. Bu vəziyyət onu işdən edəcək, başqalarına isə dərs olacaq. Hərbçilərə mənzil verilməsinə bu il 35 milyon manat ayrılıb. Nazir Hərbi qulluqçuların mənzil məişət şəraitinin yaxşılaşdırılması məqsədi ilə son illər ərzində vəsaitlər ayrılır və bu ildə bu məqsədlə 35 milyon manat vəsait ayrılıb. Pravdaz xəbər verir ki, bunun Maliyyə Naziri Samir Şərifov Prezident İlham Əliyevin sədirliyi ilə 2020-ci ilin yekunlarına həsr olunan video formatda keçirilən müşavirdə bildirib. Bundan başqa onun sözlərinə görə bəzi dövlət şirkətlərinin əhaliyə göstərdiyi xidmətlərin subsidiyalaşdırılmış qiymətlərlə həyata keçirilməsi nəzərə almaqla dövlət tərəfindən həmin şirkətlərə müəyyən subsidiyaların verilməsi nəzərdə tutulur. Hikmət Hacıyev Pakistan səfiri ilə görüşüb. Pakistan səfiri Bilal Hayı, Azərbaycan Respublikasının prezident köməkçisi, Azərbaycan Respublikası prezident administrasiyasının xarici siyasət məsələlər şöbəsinin müdiri Hikmət Hacıyev ilə görüşüb. Oxu24.com xəbərinə görə bu barədə Pakistanlı diplomat Twitterdə bildirib. Görüşdə iki ölkə arasında qarşılıqlı maraq doğuran məsələlər müzakirə olunub.
2021-ci ildə Azərbaycan-Pakistan dostluğunun daha da möhkəmlənməsini səbirsizliklə gözləyirəm, deyə səfir qeyd edib. İlham Əliyev müjdəli xəbəri elan etdi. Laçın və ya Kəlbəcər rayonları ərazisində müasir beynəlxalq hava limanının tikilməsi üçün yer axtarılır. Oxu24.com xəbər verir ki, bunu Azərbaycan Respublikasının prezidenti İlham Əliyev yanvarın 6-sında 2020-ci ilin yekunlarına həsr olunmuş video formatda keçirilən müşavirdə çıxışı zamanı deyib. Düzdür, orada relyef çox çətindir və demək olar ki, ərazinin müvafiq əksəriyyəti dağlıq ərazidir. Orada düz yer tapmaq çətindir. Amma indi araşdırmalar gedir. Ümid edirəm ki, yaxın gələcəkdə mənə məlumat veriləcək. Beləliklə, ya Laçın ya da Kəlbəcər rayonlarında yeni beynəlxalq hava limanı tikiləcək. Füzuli şəhərində isə beynəlxalq hava limanının tikintisinə az vaxt qalıb. Göstəriş verilib, yaxın gələcəkdə artıq inşaat başlayacaq və bu il Füzuli şəhərində şəhərdən indi əsər əlamət qalmayıb, yaxud da ki, o ərazidə beynəlxalq aeroport fəaliyyətə başlayacaq. Bu həm də Qarabağ bölgəsinə inkişaf üçün lazımdır. Çünki bütün növ təyyarələr enə biləcək, həm Füzulidə, həm də Kəlbəcər-Laçın zonasında. Eyni zamanda Şuşaya gəlmək istəyən xarici qonaqlar Füzuliyə rahat enib, oradan avtomobillə Şuşaya gedəcəklər. Aeroportun tikintisi ilə paralel olaraq Füzuli şəhərindən beynəlxalq uçuşların təşkili ilə bağlı ilkin araşdırmalar aparılmaqdadır. Beynəlxalq aeroport beynəlxalq uçuşlar təşkil etməkdədir. İlk növbədə bizim aviaşirkətimiz Azal bu məsələ ilə bağlı ciddi işləsin ki, aeroport açılandan sonra dərhal bizim qonşu ölkələrin bəziləri ilə hava nəqliyyatı təmin edilsin, Prezident İlham Əliyev bildirib. Sabahın hava proqnozu. Azərbaycanda yanvarın 8-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 4-6, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 772 mm civə sütunundan 767 mm civə sütununa enəcək. Nisbi rütubət gecə 75-80, gündüz 60-65% təşkil edəcək. Sabah Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcədək isti, gündüz 6-10 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 10-15 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, yanvarın 8-9-da Abşeron yarımadasında ara bir güclənən mülayim cənub-qərb küləyi gözlənilir ki, bu da bəzi meteorologsuz insanlar üçün narahatlıq hissi yarada bilər.